Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Dövlət Təhlükəsizliyi Xidməti Bakıda geniş miqyaslı əməliyyat keçirib. Axar Az Bakı Post Az'a istinadla xəbər verir ki, dövlət qurumlarının birində baş tutan əməliyyatda xeyli vəzifəli şəxs saxlanılıb. Onlar arasında general rütbəli şəxslərin olduğu da deyilir. Əməliyyatın təfərrüatı barədə yaxın saatlarda rəsmi açıqlamanın veriləcəyi gözlənilir. Trendin əldə etdiyi qeyd-rəsmi məlumata görə, əməliyyat Dövlət Gömrük Komitəsinin Abşeron və İpək yolu terminallarında həyata keçirilib.